İstanbul'da Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasının dövlət başçılarının 8-ci zirvə görüşündə Prezident İlham Əliyevin Türk dünyasının ali ordeninə layiq görülməsi ümumtürk dünyasında vahid dəyərlər sisteminin formalaşması prosesinin ən parlaq təzahürüdür. Bu hadisə bir daha sübut edir ki, Türk dövlətlərinin inteqrasiyası və yaxınlaşmasında dövlət başçılarının şəxsi keyfiyyətləri və tövhələri önəmli rol oynayır. Heç bir şübhə yoxdur ki, ümumtürk inteqrasiya proseslərinə hər bir liderin verdiyi tövhələr diqqətlə izlənilib və Türk dünyasının ümumi gücünə güc qatmağı bacaran ölkə liderlərinin əməyi layiqincə qiymətləndirilir. Prezident İlham Əliyev Türk dövlətlərinin birgə gücünə güc qatan lider olduğunu dolğun şəkildə sübut edib. Azərbaycan Prezidentinin Ali ordenə layiq görülməsi ölkəmizin nailiyyətləri ilə tanış olan hər bir Türk üçün, Azərbaycanlı üçün qürur mənbəyi və örnəkdir. Türk Şurasının formalaşması 21-ci əsrin ən populyar inteqrasiya formatıdır. Bu prosesin struktural xarakter almasında Prezident İlham Əliyevin xidmətləri böyük və danılmazdır. Bildiyimiz kimi Türk Şurasının yaradılması və Türk dilində danışan dövlətlərin birgə koordinasiya mərkəzinin yaradılması Naxçıvan şəhərində 2009-cu ildə baş tutdu. Bu vaxta qədər də bu ideya var idi, ancaq faktik olaraq Naxçıvan bəyannaməsi ilə və Naxçıvanda imzalanan sənədlərlə bu təşkilat fəaliyyətə başladı. Bu fəaliyyətin əsasını həm Türk Şurasının katipliyi, həm Türkba, həm də Türk Akademiyası təşkil etdi və nəticə itibarilə ötən müddət ərzində Türk Şurası bir məşvərət, məsləhətləşmə, koordinasiya mərkəzindən artıq təşkilat halına çevrildi və 2 il Azərbaycanın sədrlik etdiyi müddətdə ilk növbədə koronavirusla mübarizə, pandemiya ilə birgə mübarizə ilə əlaqədar Azərbaycanın səyləri və Türk Şurasına rəhbərliyi dönəmində burada bir çox təşkilatı məsələlərin öz həllini tapması və bu günlərin məhz bu şuranın təşkilata çevrilməsi üçün ən vacib zəruri işlərin məhz bu iki ilə təsadüf etməsi çox maraq kəsb edir. Və bu da sevindirici haldır ki, Azərbaycan estafeti ötən gün Türkiyəyə verdi və Türkiyənin prezidenti, hörmətli Rəcəb Tayyip Erdoğan tərəfindən Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev Türk Şurasının ən ali ordeni ilə mükafatlandırıldı. Bu, Cənab prezidentin 2 illik sədrliyi dönəmindəki uğurlu fəaliyyəti və həmçinin Azərbaycanın 44 günlük vətən müharibəsində qələbə çalması və bu qələbəyə aparan yolda Cənab prezident İlham Əliyevin liderliyi və Türk dünyasına bir işıq saçması, Türk dünyasına gələcəyi, hədəfləri göstərə bilməsi və təbii ki, Azərbaycanın, Türk dünyasının, Türk dilində danışan dövlətlərin bir araya gəlməsində açar rol oynaması ilə əlaqədərdir. Ali Ordan Türk dövlətlərinin inkişafına və yaxınlaşmasına Azərbaycan prezidentinin verdiyi tövhələrə adekvatdır. Türk dövlətlərinin başçıları Prezident İlham Əliyev və Ali Ordenə layiq görməklə 44 günlük müharibədə Azərbaycanın qələbəsinin həlledici gücünün ünvanını dəqiq göstərdilər. Azərbaycanla onun ayrılması hissəsi olan Naxçıvan Muxtar Respublikasını və təbii ki, bütün Türk dünyasını birləşdirəcək Zəngəzur dəhlizi ilə bağlı Ermənistanın üzərinə öhdəliyin qoyulması, Azərbaycanın dövlət başçısının təkcə öz ölkəsini deyil, bütün Türk dünyasının ortaq maraqları ilə bağlı məsələlərdə də güzəşsiz, prinsipial bir yanaşma sərgilədiyini göstərir. 2020-ci ildə Azərbaycanın 30 ilə yaxındır həll olunmayan işğal olunmuş ərazilərinin erməni terrorist və faşistlərindən təmizlənməsi və Azərbaycanın zəfər çalması nəticə etibarilə Türk dünyasının qələbəsi uğuru kimi dəyərləndirildi və məhz bu münaqişənin həlli zamanı, 44 günlük vətən müharibəsi zamanı Azərbaycanın mövqeyini Türk Şurasına üzv olan dövlətlər qeyri-şərtsiz dəstəklədilər və Türk xalqları, Türk dilində danışan xalqlar Azərbaycana dəstək oldular. Həm Ermənistanın törətdikləri terror, hərbi cinayətləri qınadılar, həmçinin Azərbaycanın haqq savaşında, Azərbaycanın yanında oldular və bununla yanaşı Türk Şurası yarandığı gündən Azərbaycanın mövqeyini bütün beynəlxalq
beynəlxalq platformalarda dəstəkləyən bəlkə də yeganə təşkilatlardan, yeganə beynəlxalq qurumlardan biri idi və Azərbaycanın bu zəfəri Türk dünyasının zəfəri kimi qiymətləndirilir, dəyərləndirilir və xüsusilə də Azərbaycanın Qarabağ zəfəri ilə yanaşı Zəngəzur koridorunun açılması və bu koridorun işlək vəziyyətə düşməsi üçün gördüyü işlər nəticə etibarilə Türk dünyası arasında bir körpü rolunu oynayacaqdır. Həmçinin Qarabağa dönüş, Qarabağın yenidən dirçəlməsi, Qarabağa qayıdış layihəsinin proqramının həyata keçirilməsində Türk dövlətinin yaxından iştirak etməsi nəticə etibarilə bir il ərzində burada fərqli bir mühitin yaranmasına gətirib çıxardı. Türk Şurasının təşkilatlanmasında və müxtəlif beynəlxalq regional təşkilatların sırasında tanınaraq, xüsusi sambala yetişməsində də Prezident İlham Əliyevin rolu böyükdür. Azərbaycan Prezidentinin təşkilata sədirlik etdiyi son 2 il məzmun və səmərə baxımından daha zəngindir. Məhz Prezident İlham Əliyevin sayəsində Türk Şurası tarixə pandemiya ilə ilk beynəlxalq mübarizə platforması kimi düşdü. Prezident İlham Əliyevin enerji siyasətinin əlaqələndirilməsinə verdiyi töhfələr əməkdaşlıq formatını yarada bildi. Bildiyimiz kimi Türk Şurası artıq Türk dövlətləri təşkilatına çevrildi. Artıq bu bir təşkilat olaraq daha çevik, daha funksional fəaliyyət göstərəcək və Türkiyədən Orta Asiya uzanan bu coğrafiyada bu dövlətlərin birlikdə fəaliyyəti, koordinasiyalı fəaliyyəti, həmçinin bu təşkilatda müşahidəçi qismində iştirak edən digər türk dilli dövlətlər də gələcəkdə üzv olması məsələsi daha çevik formada öz həllini tapacaqdır. Və ən əsası mədəni, siyasi əlaqələrin güclənməsi ilə yanaşı iqtisadi əlaqələrin də inkişafına çox böyük töhfə verəcəkdir. Türk dövlətlər təşkilatının yaranması, Türk Şurasının təşkilata çevrilməsi gələcəkdə türk dilli dövlətlərin və bu təşkilata üzv olan digər dövlətlərin daha çevik, daha faydalı işlər görəcəyini, vahid gömrük tarifinin və vahid yükdaşımalarla bağlı tariflərin müəyyənləşməsini, bu ölkələrin vətəndaşlarının vizasız səfərlərini, həmçinin eyni bu ölkələrdə yaşamasını təmin edəcək qərarların qəbul edilməsinə gətirib çıxaracaq ki, nəticə etibarilə bu da türk dilli xalqların inkişafına və rifahına xidmət etmiş olacaqdır.